İndi mənə deyirlər 5 dəqiqə qalıb evrin sonuna. Həqiqətən vaxtın necə gəlib keçdiyini bilmədim. 5 dəqiqəyə nə sığdırmaq olar? Mən Macaristan təəssüratlarından almaq istəyirdim. Yəni söhbətlər o qədər birinci dəfə də görüşürük, inşallah axırıncı olmayacaq. Macaristan təəssüratları bir neçə cümlə ilə necə izah edə bilərlər? Yəni oradakı ab-hava, oyunu saat 6-ya salmışdılar. Mənim üçün çox maraqlı gəldi ki, bunlar da desən bu oyuna o qədər dəyər vermədilər, 6-ya salmışdılar. Yoxsa UEFA-nın bütün ölkənin mətbuatını mən orada baxırdım. Bütün ölkə mətbuatı bu oyunla belə deyə ürəyi döyünürdü. Rəqib baş məşqçi çox həyəcanlı idi, çünki onun orada qalıb qalmayacağı bu oyundan çox asılı idi. Məğlubiyyət olsa da ola bilərdi, istifaya göndərilsin. Həm də azarkeş qadağası var idi. Və uşaqlar idi ancaq. 14.000-15.000 uşaq var idi, amma vallahi elə böyüklərdən daha çox səs çıxardılar. Böyle maraqlı da səs dəmi vardı. O da futbolçulardan kimsə açıqlamışdı ki, mən bu vuvuzeylə təsiri bağışladım. Möhtəşəm aura vardı. Bizim azarkeşlər çox idi, kifayət qədər. 200-dən çox azarkeş var idi və möhtəşəm orada bir aura yaratmışdılar. Qaldı ki, Budapeşt təəssüratı. Valla Budapeşt mənim ikinci dəfə olurum. Neçinin də bir dəfə orada oynayanda biz orada olmuşduq. Möhtəşəm şəhərdir. Yəni Dunay kimi Avropanın böyük çayının axdığı, keçdiyi bir şəhərdir və o Dunay ən əzəmətli məhz Budapeşt-də görünür deyə bir təəssürat var Avropada. Klassika ilə müasirliyin tandeminin ən uğurlu qurulduğu şəhərlərdən biridir. Hər yanda yenə də o futbol aurasının hiss olunduğu şəhərlərdən biridir. Hiss olunur ki, idman ənənəsi var bu ölkənin. Bir də Budapeşdə Azərbaycanı çox yaxşı tanıyırlar. Məsəl üçün, sıravi bir yoldan keçəndən istənilən... Münasibətlərimiz də çox yaxşıdır. Sual verirsən Azərbaycan, oturduğumuz məsəl üçün restoran olsun, hər hansı bir girdiyimiz mağaza olsun, sizin biləndə ki, əcnəbilər soruşulanda ki, haradansız, biz Azərbaycan deyəndə dərhal tanıyırdı. Dost ölkədir, yaxşı ölkədir münasibətlərimiz. Çox üzrəm, zəngimiz var, son zəng olacaq bu, aman lakonik olsun. Alo. Salam, kimlə danışırıq? Buyur, buyur. Çox vaxtımız azdır, qısa, buyur. Murad Cündü qardaş. Elçin Cəlilov, idman jurnalisti dostumuz, buyur. Salam, deyirəm. Teşəkkür. Kupadamdır, bre. Deyirəm. Deyir, orada bizim azərkeşlərə var, 200-ə yaxın. Yəni, deyirəm ki, valla, o azərkeşlərə əziyyət verməsinlər. Futbolu önəməz alarsın, geçsinə başqa görsünlər. Valla, Allahın olsun, biz çox şeylə fərq edirik, qardaş. Allah səbir versin. Milli ruh yox, deyə qardaş. Elə pula gələb oynamalarında, valla, pul var da, bu elə kimət istəməz, elə gələb oynasın. Mən pul gözünəsə, valla, ayıbdır, elə oynama olmaz, ayıb, çox ayıbdır. Yurt sevindir, elə yurt sevindir, verdiklərim yüzünür. Arif, məlum, əhvədə o zaman bir məhz oyun elini qolasın, arifində olamışsın. Təşəkkürlə. Mən o fikirlə razıyam. Mən burada Türkiyə futbolunu işıqlandırmayacağım, amma bir reallıq var idi ki, Şenol Güləşə belə bir sual verdilər ki, hər iki oyunda qələbəviz olsa və yaxud da 4 xalvız olsa, siz premia, yəni pul mükafatı tələb edəcəksinizmi? Onun çox gözəl iki cavabı oldu. Birinci cavabından ibarət ki, mən bu barədə düşünmürəm və heç bir tələbdə də etmək.